Ay, mənim başım biləni heç onun ayağı da bilmir. Yox, mənim ayağım biləni onun başı da bilmir. Ay, bazı siyə qurban olum, uzmanın yanına gələrlər də. Uzman hara, o birçilər hara. Qılman uzman hoca siyən qulluğundadır, siyə qurban olum. Üz çənə cərrahiyyəsi mənliydi. Ne istiyorsan eləyirəm, ha? Gəlin mənim yanıma, gəlin, gəlin, gözləyirəm, gözləyirəm. Ay, siyə qurban olum, ha? Mən indiyə kimi bu xəstə bilmir ki, uzmanlar başqa şeydir, bu birçilər başqa şeydir. Ay, mənim ana çürüm, qurbanam səkü. Alo, bıraxın gəlsin. Gəlsin, gəlsin görüm kimdir o. Qurbanam səkü. Buy, buy, mam. Qılman sənsən, qılman sənsən. Tanımırsan məyə səkü, məyə tanımırsan, nə olur? Qılı. Nədə o? Ay, qılı. Nədə o? Bina bu. Söyləklərə başı sal ki, başı sal, özün başı sal ki, şirin içməyir. Ala bir dəqiqə. Ataram, yələ. Ala bir dəqiqə. Ala bir dəqiqə. Ala bir dəqiqə. Ala açına dəqiqə gözümə başıma. Bir dəqiqə o, sal aşağı. Başı sal, şirin içməyir. Bir dəqiqə, narahat olma. Şirin içməyir. Ala bu içməyir, bu araq boskasının içinə düşür. Kül bunun başına. Gəl, lan. Bir dəqiqə, gəl. Qılı, bir dənə sən öpüm, qılı, bir dənə öpüm bəzən. Gəl, otur, şirin, gəl, otur, qurban sən. Mən oturum, sənə baysa, lan, mən oturum, sən mənim başımın üstündən iş görəsən. Ala, kürs. Mən sən üçün bundan durum, ha, qılı, bundan. Ay, bu nədir, nəyə kürsəsən? Şey, kürs mənim başıma, ha, araq içməyə pul tapırsan, mənim pulumu döhüm vermirsiniz, ha? Qılı, sən elə danışsan ki, ay, qılı, araqlı, ha, 3 manat. Böyük şeydir. Ala 3 manat böyük şeydir. Her gün mənə 3 manat versiydiniz, indiyə kimi 500 min manatı bağlamışdınız. Kül sənin başına. Qılı. Get otur. Nədir o? Sən qurban qılı. Nədir? Məndə işin olmasın. Nədir? Oy, kayfımı tut. Məndə işin olmasın. Ala, ayıb. Kefim köktür. Sən də məndə işin olmasın. Dur, bas bayla. Sən zəm, dur, bas bayla. Qılı, sən zəm, məndə işin olmasın. Ala, mənim kognitimdən iki gəlir. Qılı. Sən zəm məndə işin olmasın. Vurmuşam, sənə də sağlam. O da vurmuşam, sən unutdun. Çıx, bas bayla. Çıx, qılı. Bunun arağın yeməyə piyan elədi. Nə isə qəşəng yeyi vardı, yala.